Ana bilirsən də bugün mənim qaynatam ad gündür. Ya ayda mənim ad günüm idi. Axşam saat 11-də zəng elədin ki, ana bağışlə yadımdan çıxıb. Ömrümüz uzun, canınız sağlam olsun. Özəl olaraq bir şey arzulayırsınız, alın gətirin. 2023-ün Kalenvagen. Tortunsun da. Ay mən sənin dədən həm 19 manat 90 qəpiklik torta sevinəm. Bu paltarların hansını seçim? Xasiyyətimə bələsənsə, xasiyyətimə görə də geyin. Sənin də xasiyyətini Allah kəssin elə. Zahamat görən kimi qeyrət damarını tutur. Orijinal köynəydi, qaynatan üçün apararsan. Ne istəyəmsən, el? 17 manatı almışam, ato verməyə əlim gəlmədi. Canın həmişə sağlam olsun, ucuz da olsa bunu bahalı qəbul edin, xahiş edin. 10 manatlıq sarışqanı 1000 manatlıq sarışqa kimi qəbul edin. Və tanışırsan, el. Yayımın baş sponsoru Bizon. Xüsusi sponsorları Qardaşlar Mebel, Fiber Yapışdırıcıları, sponsorlar Green Home Təmir və Tikinti Şirkəti, Green Sky Travel və X-Lady. Sevir, sevmir. Şənbə günü 23.15-də Xəzərdə.